Molla Bəxtiyar evimizdir. Ha, bax, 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 çəkirəm. Bax, bu da xəstəxanadır. Keçmiş xəstəxana nə? Söynək. Bu İslam dayının evi. Bax, bu da Afinənin evi. Klubdur, klub. Bax, bu da Muhəmməzgilin evi. Muhəmməzgilin evi. De, de, ağa, de, de, gəl bura. Bax, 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 bax bura Muhəmməzgilin evidir. Bax, bu da İslam kişinin evidir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Hə. Bütün ölənlərə Allah rəhmət eləsin. Amin. Bax, bax, Muhəmməz eviniz deyə bax, bax budur. Bax budur. Sovetliyin binası da bax elə o. Keçmiş sovetli. Kimin? Hə, Afinənin evi deyə ha. Deyə ha. Hə, deyə Afinənin evi deyə bax, bax budur. Hə. Bax bu da klubumuzdur. Burada o qədər kinoya baxmışıq. Şey, deyə bax, bax, bax. Bax bu uçan yer var, e. Bax, bax bu uçan yerdə Leninin heykəlinin yeridir, Vasif. Deyə ha, bax, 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 bax. Hə. Bax burada da Bəkir müəllimin rəhmətliyin vaqonu dururdu. Tir vaqonu. Bax, bax, bax buradır ora. Bax görükür. Hə, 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 ora gedir. Öyle ora bizimki da nə? Hə, hə. Hara çıxar? Hə. Bax ki versən bir dənə sağılır. İndi buradan gedirik, şey, dayan dəyəcəm. Şəmmətliyə qabaqdandır. Bax, bax bu Şəmil dayının evidir, hə. Hə, Şəmilin evidir. Sovetli. Bax bu da, bu da, de bax bu Bərki Şirnovəli müəllimgilin evidir. Bax Bərki. Ənki qəlbi də Əkbər müəllim. Aqil ağır-ağır gedirəm mən çəkə-çəkə. Əkbər müəllim İdrisgil var idi. Ha? Ha ha. Ha ha. Aha. Aha. Bax bax. Aha. İyi görsən bu. Hə, hə. Bax uşaqlar ona yazır. Yox, o uşaqlar tutmur ora. Uşaqlar yazdırıb özdə daha bax valideynlər o Gəl, gəl, hə, deyir Namat müəllimgilin evi qabaqdadır. Hə, gəl, gəl, çəkirik də, çəkə-çəkə gedirik. Bax, bura bizim keçmiş Sovetli, sonra Qarı Məhəmməd yığışmışdı bura. Gülcə qəbirstanlığına gedəcək, gəlin bəri. Köhnə bina. Hə, bağça oldu, sonra da verdilər Məhəmmədə, Qarı Məhəmmədə. Hə, bax burada Əlinin çayxanası. De ha bura. Əli, Allah sana rəhmət eləsin, sənin çayxanandır. Hə. Bax burada Şirnovəligilin zaboru. Zaboru. Şirnovəli müəllimgilin zaboru da ağa. Bax bu da rəhmətli Əkbər müəllimin, Navat müəllim, Allah rəhmət eləsin. Allah rəhmət eləsin onların. Bax orada, orada Aslanov Əlinin evidir. Aslanov Əli bilsən hansı? Talehgilin, Valehgilin. Taleh, injener Talehgilin evidir. Bax bura. Yox, Rəhim əmin evi deyil ha. De bax, de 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 bu. Hə, hə, bax, bax bu iki mərtəbə. Bax bu da Allah rəhmət eləsin, Rəhim əmgilin evidir. Ay Salih, evimizdir, de ha, bax. Hə, budur. Hə. De o Gerçidə Qabilin evidir. Allah rəhmət eləsin. De bax o. De, de o qəlbi şişməli qalan Qabilin evi. Qabil kimdir? Bir qadir Qabil var, de Məzahir var, ey. Xan kişinin oğlu. Onun qaynatası Qabil. Sabir həkimin qardaşı. Tərənnümgilin. Tərənnümgilin evi. Rəhmətli Muxtar dayının evi. Verdilər ikinci var. Hə. İngiliz diyor. O bir İngiliz. Hə, Məhəmmədgilin evi. Hə, hə, bu yol gedir ora. Düz gedəcək Əhmədi babanın yanına. Bu da deməli Rəhim əminin evi. 2 mərtəbə. Bax, bax, bu gördüyümüz var. Qəməroğlu Əligilin. Bax, Ərkangilin evi. Ağa. Ağa. Bax, bu Çayçı Firdovskilin evidir. Bu. Dey, bax bu. Bax, bu gördüyümüzdə Qəməroğlu Əli deyir. Ərkangil. Bəli. Nadir Ərkanı. Ərkangilin evidir. Erkan evini bitirdi. Hə. Hə. Demonstrasyon yaxşı. Hə, hə, hə. Bu da Erkan evi. Hə, bu gəldi 2 mərtəbə Ərkangilin evi. Ay, Uşaqlar gilin evi nə günə çıxır, ya? Deyil ha. Bizim uşaqlar. Deyil. Yox, heç evlər oxşarı qaldı. Deyil ha, bunlar. Hamısını tanıya bilir. O yerdən görkəm var ha. Bax, Abbasqulu kişinin evi o olub. Uşaqlar müəllimim, Rəhbər dayı, Abbasqulu rəhmətli, onlar evi. Şeyin, İngilisin. Hə, hə, hə. Bu İngiliz. Hə. Hə, şeydir, nə? Qoy keçsin, bəri keçsin, qoy keçsin, keçsin. Elə maşın düşməsin, hə. Hə. Ramon Rakip. Bu ev kimdir? Hans, bu miş mehman olan Ayna xalagilin evidir, elə mən Bilsə kimindir? Olan Maskı kimindir? Savalan. Savalan evi. Hə, mehman, hə, deyil mehman olan. Mehman olan deyil, ha, bax budur.